Anladım. Sağ ol. Allah sana müsaade versin. Sağ ol. Sağ ol. Hayır. Allah sana evden olana nasip eylemesin. Sağ ol. Sağ ol. Ama bilmem ki şu havasta bu. Şimdi Allah ömür versin. Amin. Amin. Sana dayanırsa geçer. Üç sen lazım. Ama bilmem ki kaç bölgesinde kırışın dayanırsa. Lan kıskanmazdım da yani ağzını aldım ki bu olsun. Ama bu hakikattir. Bakıl adam diyorsun. Sana ola bilər dağda, dünyalara. Onda ona ürək lazımdır ki, tələbiyə hainliklə, faxallıqla özləşmək. Onu hər adam bacarmış. O da açılmaz sonra. Bizə ürəyimiz yanıq. Yolla kökənin ağrı tanımadır. Bizə belə ki, Allah'a bilmək, Allah sana sağ ol. 4 ildir bir yerə təkrar hal olmuş da. Təkrarımız olmuş. Sağ ol, Allah sana müsaade etsin. Sağ ol, elbim, sağ ol. Öpürüm. Sağ ol. Yardan açıyorum. 4 il bundan qabaq istədiyiniz arzular hamısı qarır, çatır, götürünüzü ilə keçirir. Allahın ki, məhlumla, mən niyyət edəmirəm, vəsiyyət edirəm. Hər halda Allah saçını götürür, çəkdiyiniz əziyyət bir yerdə qalmaz. Qalmaz. Allah sana sağ ol. Nə tərikin, Elmiri kim qulaq asır, hamısı belə nətər deyim, ləzzət qalır, gözəllik, şirinlik, hamısı. Valla hiç tanımadığım narakanlar Türkiyədən, Rusiyadan, Rusiyanın özü orə yerindən orada yazırlar ki, deyir, Elmir deyir, narakanlar deyir, hər şey yadımdan çıxır. Ya, elə bir yaxından toydaydı, üç dəfədə Bakıdan konsert falan gəlmiş, dostumdan. Elə də çalışdı, elə boynu qalabsınız, elə boynu əribsiniz. Dedi ki, elə kətdə kətəklə Bakının adı var. Bakıda yoxdur, dedi. Onu öz kəndimizə getmişsin, inanmadım ki, yanıq, görəməkdə bitirə biləcəksin. O sözü bana bizim gözüm nağara ifaqçı qardaşımız Böyüyağa dedi ki, məllim, elmi kimi yoxdur Bakıda. Bəli, sağ ol. Sağ ol, məllim, oturam. Elmir bana sağ ol, onun kəndimizin özünü də bir ortamayan dərsizlə. Sağ ol, təbrik eləmə. Sağ ol.